Şəmkir balıq zavodu rayonun keçmiş icra başçısı Alinpaşa Məmmədovun oğlu Adil Əlizadəyə aid deyil. Bu barədə İqtisadiyyat Nazirliyi yanında Əmlak məsələləri Dövlət Xidmətinin yaydığı açıqlamada bildirilir. Qeyd olunur ki, Dövlət Xidməti 2018-ci ildə zavodu özəlləşdirməyə çıxarsa da hərrac baş tutmayıb. Odur ki, Şəmkir rayonunun Dəllər qəsəbəsi və Sarıtəpə kəndinin ərazisində yerləşən müəssisə mayın 25-də keçiriləcək hərracə çıxarılacaq. Müəssisə Hərəcadə iştirak şərtləri barədə dövlət xidmətinin internet səhifəsinə daxil olaraq məlumat əldə etmək mümkündür. Belə olan halda isə sual yaranır. Bu özəlləşdirmə necə baş tutub? Hərəcad prosesi son dərəcə ciddi nəzarətlə həyata keçirilməlidir. Lazım gəlirsə qanunvericiliyin tələbləri daha da sərtləşdirilməli və eləcə də ictimai nəzarətlə bağlı e, daha belə deyək, konseptual əsaslar daha sər şəklində hazırlanıb və e, tətbiq edilməlidir. Çünki Hərrac prosesində ədalətsizlik nəticə ədalətsiz hərracın nəticəsi olaraq qalib gələn tərəf rəqabətin sonrakı mərhələlərində də deməli digər bazar iştirakçılarına qarşı eyni ədalətsizliklə mübarizə aparmaq üstünlüklər əldə edir. Xatırladaq ki, Şəmkir balıq zavodunun rayonun icra hakimiyyətinin bu günlərdə həbs edilmiş başçısı Alimpaşa Məmmədovun oğlu Adil Əlizadəyə məxsus olması iddia edilir. Hətta Dövlət Təhlükəsizlik Xidmətinin açıqlamasına görə Alimpaşa Məmmədov məlimsəmə və rüşvət alma yolu ilə pul vasitələrinin əldə edilməsinin həqiqi mənbəyini gizlətmək məqsədi ilə 832.000 manat vəsaiti oğlu Adil Əlizadənin adına təsis etdiyi Asfarel MMC-nin Şəmkir rayonunda yerləşən balıq yetişdirmə və emalı müəssissəsinin tikintisinə və digər xərclərinə yönəldi. Bununla da cinayət yolu ilə əldə etdiyi küllü miqdarda vəsaitlərini leqallaşdırıb. Mərahim Nəsib, Qəndab Məmmədova, Bakutev